Təqdimat mərasimində Naxçıvan Muxtar Respublikası Ali Məclisi aparatının rəhbəri Ülvi Hüseynli bildirib ki, ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi ölkəmizin hər yerində olduğu kimi Naxçıvan Muxtar Respublikasında da geniş şəkildə qeyd olunur. Bugün təqdimatına toplaşdığımız Come to Naxçıvan fotoalbumunun təqdimatı da həmin tədbirlərin davamıdır. Ülvi Hüseynli vurğulayıb ki, fotoalbuma nəzər yetirdikdə burada ulu öndərin bir zaman arzuladığı gənclik görünür. O gənclik ki, öz torpağını, vətənini büyük sevgiyle fotolarından izleyiciye çatdırır. Fotoalbumda esasen yurdumuzun güzel təbiyyat mənzərələrinə geniş yer verilib. Bundan başqa, Naxçıvanın zəhmətkeş insanları da öz əksini tapıb. Həmçinin Naxçıvan mətbəxindən nümunələr, etnografiyamızın müxtəlif sahələri komplekt bir şəkildə albomda cəmləşdirilib. Ülvi Hüseynli bildirib ki, bu cür təşəbbüslərə dövlətimiz daim öz dəstəyini göstərir, bundan sonra da göstərəcək. Fotoalbum Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikasının Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəflinin dəstəyi ilə nəşr olunub. Come to Naxçıvan layihəsinin rəhbəri jurnalist Sara Əzimova çıxış edərək bildirib ki, rəhbərlik etdiyi komandanın gənc üzvləri ilin 4 fəslində Naxçıvanı qarış-qarış gəzərək yurdumuzun təbiət mənzərələrini, insanların yaşayış tərzini fotolarda əbədləşdirib. Albumun Ulu Öndərin 100 illik yubileyinə həsr olunması komanda üçün böyük gürur və fəxarətdir. Naxçıvan Muxtar Respublikası Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri Sahil Tahirli çıxış edərək deyib ki, gənclər fotoalbumda Naxçıvanın təbiətini, zəhmətkeş insanlarını öz yaradıcı təxəyyülü və yanaşması ilə təqdim etməyi bacarıb. Böyük vətən sevgisi ilə çəkilən fotoşəkillərə baxdıqca Naxçıvanla vizual tanışlıq imkanı yaradır. Zəngəzur dəhlizi açıldıqdan sonra Naxçıvanın dünyaya açılması imkan verəcək ki, bu torpağa daha çox turist axını olsun. Belə fotoalbumların nəşri bu baxımdan olduqca əhəmiyyətlidir. Azərbaycan Mətbuat Şurasının sədri Rəşad Məcid çıxış edərək bir daha Naxçıvanda olmağından məmnunluğunu bildirib. Qeyd edib ki, hər bir azərbaycanlı Heydər Əliyevin 100 illiyinə öz töhfəsini bildirir. Come to Naxçıvan fotoalbumu gənc jurnalistlərin, həvəskar fotoqrafların yubiley ilinə töhfəsidir. Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Ramilə Seyidova fotoalbumun dövlət dəstəyi ilə nəşr olmasını yaradıcı qadınlara göstərilən dövlət qayğısı kimi dəyərləndirib. Vurğulanıb ki, fotoalbumda zəhmətkeş xanımlara yer verilməsi təqdirə layiqdir. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı Aidə Cəlilzadə çıxışında bildirib ki, fotoalbumun Azərbaycan və İngilis dillərində nəşr olması kitabı daha böyük oxucu kütləsi üçün əl çatan edib. Tədbirdə layihə iştirakçılarından Zülfiqar Qurbanlı, Sara Əsədova, Namaz Namazovun çıxışları dinlənilib. Layihə iştirakçılarına fotoalbum təqdim edilib, xatirə fotosu çəkdirilib. Albomu vərəqlədikcə mən də oradan da Naxçıvanın bu təzadlı təbiətini, eyni zamanda Naxçıvan mətbəxinin ləziz nemətlərinin tamını hiss elədim. Və mən bütün burada kollektivi təbrik edirəm. Elə bilirəm ki, ümummilli liderin 100 illiyi ilə bağlı çap olunan bu album ümummilli liderin xatirəsinə böyük bir ehtiramın nümunəsidir. Çünki Naxçıvan həm də o torpaqdır ki, Azərbaycan xalqına, Türk dünyasına Heydər Əliyev kimi nəhəng bir siyasətçini bəxş eləyib və bugünkü tədbirdə ümummilli liderin 100 illiyi tədbirləri içərisində ən yadda qalan tədbirlərdən biri olacaq. Bilirik ki, ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi ölkəmizdə cənab prezidentin sərəncamı ilə, silsilə tədbirlərlə qeyd olunur. Eləcə də ilin əvvəlindən başlayaraq Muxtar Respublikada çox mühüm əhəmiyyətli, gözəl tədbirlər keçirilir. Biz bugün daha bir xüsusi, özəl bir tədbirə şahidlik elədik. Bizim gənclərimizin birləşərək, bir ideya, bir məqsəd ətrafında birləşərək gözəl bir layihəni ortaya çıxartmağının şahidi olduq. Naxçıvanı qürurla paylaşırıq layihəsi çərçivəsində təqdim olunan bugünkü albom kataloqu çox mühüm əhəmiyyətli bir iş hesab edirəm. O mənada ki, artıq gənclərimiz, vətənpərvər, milli ruhlu gənclərimiz bu gözəl ideyalar, təşəbbüslər ətrafında cəmləşə bilirlər. Bu çox sevindirici haldır. Həm də bu tədbirlər Naxçıvan Muxtar Respublikası üçün, eləcə də Azərbaycan, region, dünya üçün mühüm əhəmiyyət daşıyacaq. Zəngəzur dəhlizinin açılması istiqamətində atılan mühüm əhəmiyyətli addımların fonunda baş verir. Zəngəzur dəhlizi açıldıqdan sonra Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafı daha da sürətlənəcəkdir. Həm logistik, həm tranzit, həm nəqliyyat baxımından imkanlar artacaqdır. Eləcə də turizm sahəsinin
canlanmasına, inkişafına, Naxçıvanın büdcəsinin formalaşmasına çox mühüm təsiri və əhəmiyyəti olacaqdır. Bu cür layihələri həm də Naxçıvanın turizm obyektlərinin, turizm imkanlarının, potensialının tanıdılması baxımından əhəmiyyətli hesab eləmək olar. Mən gənclərimizi bir daha təbrik edirəm və həmişə bu cür mühüm əhəmiyyətli layihələr ətrafında birləşməyi arzulayıram. Bugün təqdimatına toplaşdığımız Come to Naxçıvan, Naxçıvana gəl kitab kataloğunun çox böyük əhəmiyyəti vardır. İlk öncə Milli liderimiz Heydər Əliyevin 100 illik yubileyinin qeyd olunduğu bir ərəfədə təqdimatının keçirilməsi və məhz Milli liderin 100 illik yubileyinə həsr olunması onun əlamətdarlığını iki qat artırır. Digər tərəfdən isə Naxçıvana həsr olunması, Naxçıvanın gəzməli, görməli yerləri, onun təbiəti, kulinariyası və Naxçıvan haqqında ümumi təsəvvür yarada biləcək bütün sahələrin əhatə olunması və bu ideyaların, bu xüsusiyyətlərin foto şəkillərdə əks olunması həm professional, həm həvəskar fotoqraflar tərəfindən şəkillərin çəkilərək kitab kataloqa daxil edilməsi və təqdimatının keçirilməsi təbii ki, çox sevindirici haldır. Həmçinin kitabın ingilis və Azərbaycan dillərində təqdimatı da onun əhəmiyyətini daha bir məziyyət artırmış olur ki, gələcəkdə Zəngəzur dəhlizinin də açılışından sonra artıq Naxçıvanın əhəmiyyətinin daha da artdığı bir dövrdə məhz həm yerli, həm də xarici vətəndaşlar üçün, turistlər üçün Naxçıvan haqqında ümumi təsəvvür yaratmaq Naxçıvanın təbliği və təşviqi sahəsində bu kitabın da önəmli rol oynayacağına inanırıq. Come to Naxçıvan foto albomu Londar Heydəliyevin 100 illiyinə həsr olunubdur və qeyd etməliyəm ki, biz Naxçıvanın qürurla paylaşırıq layihəsinin komandası olaraq ötən il fevral ayından start vermişdik və biz ikinci mərhələni Ulu Öndər Heydəliyevin 100 illiyinə həsr etdik və Naxçıvan Muxtar Respublikasının hər bir elini, obasını qarış-qarış gəzdik və təbiət mənzərələrini, zəhmətkeş insanlarını fotolarda əbədiləşdirdik və fotoalbum Azərbaycan və İngilis dillərindədir. Siz burada Naxçıvanın həm təbiət mənzərlərinə, həm bilirsiniz Naxçıvanın hər bir bölgəsinə aid özünün məhsulları vardır. Sədrək üzümü, Şərur hülüsü, Şaxtaxtı qovunu, Naxçıvan göydəsi, Nehrəm qarpızı, Çuxar rayonunun yaycı soğanı, Ordubadın alanası, qayğanağı. Bunların hamısını gənclərlə birlikdə fotolarda əbədləşdirdik və düzdür, burada həvəskar fotolar daha çox üstünlük təşkil edir. Amma qeyd etməliyəm ki, bunlar gənclərimiz bu fotoları böyük vətən sevgisi ilə çəkiblər. Mən bu albomda əməyi olan hər kəsə, hər bir gəncə ayrı-ayrılıqda minnətdarlığımı bildirirəm. Mahmud Hüseynov, Şövkət Kərimli, Cəmil Məhərəmov, NTV Xəbər.